Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə seçkiləri və seçkidən sonrakı gündəmi müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gördük. Xoş gününüzə gəlir, təşəkkür, hər şey yaxşıdır. Əli bəy, seçkilər keçirildi. Dövlətçilik baxımından bu seçkini necə qiymətləndirirsiniz? Təəssüf eləyirəm ki, növbəti dəfə Azərbaycanda seçkilər total şəkildə saxtalaşdırıldı və hakimiyyət qollarından biri, qanunverici hakimiyyət, növbəti dəfə uzun illər saxtakarlıq yolu ilə hakimiyyət əlində saxlayan siyasi qüvvə tərəfindən mənimsənildi və yaxud elmi dildə desək, uzurpasiya edildi. Bu, çox pis praktikadır. Cəmiyyətdə bir ümid var idi ki, Prezident Əliyevin ictimai öhdəliyindən sonra ülkədə normal seçki keçiriləcək. Ölkədə özlərinin təbiricə islahata uyğun, özlərinin aparmaq görüntüsünü yaratmaq istədikləri kampaniyanın tərkib elementi olaraq seçkilərdə də normal bir apava mühit olacaq. Yadınızdadırsa, Yeni Azərbaycan Partiyası öz fraksiyasını geri çəkən zaman və yaxud başqa cür ifadəsi buraxan zaman belə bir formulə edilmişdi ki, situasiya qiymət veriləndə ki, parlament çoxluğu ölkədə aparılan islahatlara qeyri-adekvat reaksiya nümayiş etdirir. Mən o vaxt demişdim ki, qeyri-adekvatlıq diaqnozdur, simptomdur və bu simptomatika Yeni Azərbaycan Partiyası tərəfindən etiraf edilmişdi. Ancaq təəssüf olsun ki, yenidən biz Yeni Azərbaycan Partiyasının siyasını gördükdə də Yeni Azərbaycan Partiyasının uzun illər parlamentdə başqa adla, bir tərəf adı ilə müdafiə edən heyətin də köhnə tərkibdə qaldığına şahidlik etdikdə, hətta hakimiyyətin siyasətinə münafiqcəsinə dəstək verən formal müxalifətin də parlament seçkilərinə qatıldığına şahidlik etdikdə, anlaşıldı ki, sən demə, Yeni Azərbaycan Partiyasının verdiyi bəyanat, qeyri-adekvatlıq haqqında olan bəyanat bir profanasiyadır, cəmiyyətin aldadılmasıdır. Və hansı məqsədlərə xidmət eləməsini də anlamaq mümkün deyil. Seçki nəticələrinə diqqət yetirərsinizsə, görərsiniz ki, təxminən parlamentin 1/3-ü qalıb yerində. Yeni seçilən, yeni təyin olunan 1/3 tərkib özü də əvvəlki heyətdən heç nəyinə fərqlənmir. Biz faktik olaraq keçmiş namizədlərin indiki güya Məzari müəllimin müəyyən eləyəcəyi parlament tərkibinin əksəriyyətin rotasiya yerinə şahidlik etdik. Bu dairədən çıxarıb başqa dairəyə, başqa dairədəkini 3-cü dairəyə yolladılar. Və təəssüf olsun ki, Yeni Azərbaycan Partiyası saxtakarlıq nöqtəyi nəzərindən öz prinsiplərinə sadiq qaldı. Bu sadiqlik həsəd aparılmasıdır, ancaq təəssüf ki, qarşısında mənfi işarəsi var. Mən özüm üçün anlaya bilməmişəm ki, əgər fəlsəfə eyni olacaqdırsa, parlamentin formalaşmaq prinsipi köhnə qaydalarının həyata keçiriləcəkdirsə, onda bu parlamentin əvvəldən buraxılmasının hansı məqsədi güdüldü? Əgər bu seçkilərin keçirilməsinə 52 milyon ayrılan vəsait hakimiyyəti narahat edilsə, onu mənimsəməyin yolunu axtarırdılarsa, gözləyirdilər, 9 aydan sonra mənimsəyəcəkdilər. Yəqin indi bunların əl borcu alırlar. MSK-dan, o 52 milyonun mənimsəmək yolunu axtarırlarmış. Çünki mahiyyət etibarından ölkədə heç nə dəyişmədi. Mahiyyət etibarından daha biabırçı kampaniyaya şahidlik etdik. Fəlsəfəsi etibarından yeni tərkibi gördük. O baxımdan ki, yeni köhnə tərkib Azərbaycana heç nə verə bilməz. Haqqında müxtəlif məlumatlar dünya mətbuatında yazılmış şəxslər yenidən parlamentdə təmsilçilik hüquqi əldə etdilər. Misal üçün, parlamentin keçmiş spikeri Oktay Əsədov haqqında müxtəlif məqalələr yazılır. Bu dediklərim mənim onların şəxsinə aid deyil. Onların ictimai nöqtəyi nəzərdən milləti yıpratmasına aid olan məsələdir.
bu adam yenidən namizədliyini verdi. Və yaxud Hicran Hüseynovanı gətirdilər parlamentə, Bahar Muradovanı çıxartdılar. Nə dəyişəcək ölkədə? Güya qadın və ailə komitəsində hər şey qaydasında idi ki, indi gətirdilər bu adamı parlamentə. Güya parlamentdə hər şey yaxşı idi ki, indi Bahar xanımı apardılar, həmin komitəyə rəhbər aparacaqlar, belə bir söz söhbət var. Yəni, anlamaq olmur bu hakimiyyət nə edir. Anlamaq olmur bu hakimiyyətin niyyətindədir. Amma dəqiq olan odur ki, Azərbaycanda növbəti dəfə parlament seçkiləri saxtalaşdırıldı. Bu total saxtakarlıq yolu ilə həyata keçirildi. Bu proses, təəssüf edirəm ki, bir qisim müəllimlərimizin iştirakı ilə və bilavasitə rəhbəri ilə həyata keçirildi. Bu qismdən olan millət müəllimlər simasızlıq, mən başqa cür ifadə edə bilərəm, təəssüf olsun ki, mənim tərbiyəm imkan vermir o ifadələri işlətməyə. Amma onlar o sözlərə layiq idilər ki, bu millətin taleyini saxtalaşdıran bu qəbildən olan insanlar, həkimlər, müəllimlər əslində bu hakimiyyət tərəfindən düz edilib, ayaq altına alınır. Mən təbii ki, bu prosesdə iştirakdan imtina etmiş, bu komissiyalarda olmayan həkim müəllimləri bu kateqoriyaya aid etmək istəmirəm. Xeyli sayda vicdanlı adamlar var ki, bu komissiyada iştirakdan imtina ediblər. Amma idbarcasına, sifətlərindən mürdəşir yağa-yağa, ölkədə seçkini saxtalaşdırmağa baş vurmuş müəllimlər istənilən layiq sözə layiq idilər. Haqq eləyiblər o sözü. Və biz ictimai təpki göstərmədikcə, biz bu adamların şəklini çəkib ictimai qaydada bunları aşağılatdırmadıqca, bu adamlar elədiklərinin haqlı olduğunun fərqindədirlər. Belə anlayırlar ki, elə bunlar düz eləyirlər. Həlbəttə, sizcə onlar bunu bilərəkdən eləyir, yoxsa məcburiyyətdən eləyir? Mən üçün fərqi yoxdur, nədən eləyirlər. Məcburiyyətdən və yaxud da ki, bilərəkdən, ya bilməyərəkdən. İnsan əgər millətin taleyini saxtalaşdırırsa, millətin korrupsiya şəraitində yaşamasına dəstək verirsə, Qarabağın işğalda qalmasına dəstək verirsə, bu millətin ölkədən didərgin kimi yaşamasına dəstək verirsə, paytaxta ərəblərin pis niyyətlə gəlməsinə şərait yaradırsa, bu adamlar istənilən sözə layiqdirlər. İstənilən sözə layiqdirlər. Mən həmişə müraciət edirəm ki, bu adamlara qarşı təhqir işlətməyim. Mən işlətməmişəm, işlətməyəcəm də. Amma insanların hamısı dözə bilmir. İnsanların hamısının dözüm dərəcəsi, düşüncə dərəcəsi eyni deyil. Və mən hesab edirəm ki, hər kəsən öz ağlına uyğun, öz vəziyyətinə uyğun, prosesə verdiyi qiymətə uyğun qiymət verir və verməyə də haqqı var. Nə vaxta qədər bu millətin haqqı yeyiləcək? Bu söhbət mandat məsələsindən getmir, söhbət mənim haqqımın yeyilməsindən getmir, söhbət başqa millət vəkillərinin hüquqlarının mənimsənilməsindən getmir, potensial millət vəkillərini mən nəzərdə tuturam. Söhbət parlament, ona görə bu millətə lazımdır ki, parlament millətin məclisidir, millət məclisidir. Burada millətin taleyi və müqəddəratı həll olunur. 10 manatla məntiqəyə seçici gətirən adamın hansı əxlaqı ola bilər, hansı şərəf namusu ola bilər? Hansı vicdanı ola bilər? O milləti parlamentdə necə təmsil edə bilər? Yəni, bu məsələ kifayət qədər əxlaqi, hüquqi, siyasi, hərbi, mənəvi, istənilən məsələ var bu bunun tərkib elementləri içərisində. Bunun nə tər barışmaq, nə tər razılaşmaq olar? Müəllimlər azmış kimi küçədən gedib adamları tutub, otuzdurublar məntəqələrdə, hər məntəqədə 3-4 nəfər o... Əxlaqı şübhə doğuran insanları, mən indi hamısını nəzərdə tutmuram. Amma məhz o əxlaqı şübhə doğuran insanlar bizim müşahidəçilərə hücum edir. Özür, qadın xeylaqlardır əksəriyyəti. Hər məntəqədə 2-3 üzr istəmi ifadəmə görə kərə saxlayıblar, hər məntəqədə 3-4 dənə əxlaqsız gətirib otuzdurublar ki, insanlara hücum edəsinlər. Bu nə fəlsəfədir, bu nə düşüncədir? Bu cür davranış mı olar? Bu cür millətə münasibət mi olar? Bu cür xalqı saymamazlıq mı olar? Belə çıxır, mən belə təsəvvür edim ki, əgər bir halda ki, meydandan döyülüb, daşqalaq edilib, söylüb qovulan namizətlər parlamentə əyləşdirilirsə, deməli, İlham Əliyev bu siyasi məsuliyyəti daşıyan tərəf kimi, prezident kimi məsuliyyət daşıyır buna. Bu nə deməkdir? Belə çıxır ki, xalq kimi meydandan döyüb qovubsa, burada siyasi qərar qəbul edən şəxslər bu adamı parlamentə aparmalıdırlar və bu ilə də millətə həqarət nümayiş etdirməlidirlər və bu millətə aşlayırlar ki, siz heç kəssiz bizi söz verən, söz deyən qərar qəbul edən, bu nə münasibətdir? Xalqa da belə münasibət olarmı?
Millətə də belə münasibət göstərərlərmi? Bu adamlar uzun illər parlamentdə oturublar. Nəyimiz dəyişib? Nəyimiz yaxşıdır bu ölkədə? Elmimiz mi yaxşıdır? Təhsilimiz mi yaxşıdır? Siyasətimiz mi yaxşıdır? Beynəlxalq münasibətlər mi yaxşıdır? Qarabağımı azad eləmişik, insanlara yaxşı təqaüd vermişik, resurslarımızdan mı düzgün istifadə eləmişik? Bu dərd, bu problem saatlarla haqqında danışılası problemdir. Bu təkcə seçki məsələsidir. Bu xalqa, millətə, onun gələcəyinə, onun taleyinə, evladlarımıza, çocuqlarımıza olan münasibətdir. Babalarımızın ruhuna olan münasibətlərdir. Şəhidlərimizin ruhunun təhqir olunmasıdır. Düşmənin dəyirmanına su tökülməsidir. Bu nə qədər, nə vaxta qədər bu belə davam eləyəcək? Əli bəy, beynəlxalq missiyanın seçkilərlə bağlı açıqlamasını necə qəbul etdiniz? Mən bir məsələni deyim. Bilirsiniz, mən yeni nəsil siyasətin üstünlüyünə gəlmiş adamam və əvvəlki cəmiyyətə açılan paradigmaları bir qismini qətiyyətlə rədd edirəm. Bu, Azərbaycan xalqının maraqlarını, diqqətini, ümidlərini beynəlxalq təşkilatlara, beynəlxalq missiyalara bağlamaq lazım deyil. Təbii ki, biz dünyaya açıq dövlət olmalıyıq. Biz dünya ictimaiyyəti ilə hesablaşmalıyıq. O quruluşlarda ki, bizim təmsilçiliyimiz var dövlət olaraq, millət olaraq, onlarda nizamnamədə götürdüyümüz öhdəlikləri icra etməliyik. Bu, beynəlxalq təşkilat nümayəndələri uzun illərdə Azərbaycanda seçkilərə gəlib, faktları konstatasiya edib, bizim mexanizmimiz yoxdur, demokrasiya doğru bir addımdır deyib, dönüb çıxıb gediblər. Azərbaycan xalqı növbəti 5 il, növbəti 7 il yenə də bu hakimiyyətin zülmü istirabı altında inləməyə məcburdur. Bu Avropa Birliyi bizə nümunədir. Avropa Birliyinin ruporu Euronews-dür. Açın, baxın, Euronews bu seçkini necə məhd elədi. Necə bəhbəhlə təqdim elədi dünyaya. Dünyanın Azərbaycandan istəyi neft istəyidir, qaz istəyidir. Azərbaycan xalqının maraqları ancaq Azərbaycan xalqının özünə lazımdır. Mən qətiyyən indeksləşmirəm xarici missiyaya. Mən səfirlikləri qətiyyən indeksləşmirəm. Mən Azərbaycan xalqının maraqları lazımdır. Mən o maraqların ifadəçisiyəm. Mən xaricilərin yanında onların üzünə gülərək, üzr istəmi ifadəmə görə, şiniyərək, özüm üçün, öz partiyam üçün hansısa imtiyaz istəmirəm ki, mənə sabah oradan qrant verəcəklər. Mən o qrant lazımdır. O qrant mənim millətimin qanından sorulmuş, buradan daşınmış milyardların bir damlasıdır. Mənə o missiyanın nədir deyə o qədər əhəmiyyətlidir. Mənə xalqımın maraqları lazımdır və millətimiz bilməlidir. Bu vaxta qədər sizi səhv yola yönəldiblər. Heç kəsən ümid gözləməyin. Heç kəs bizə heç nə verməyəcək. Özümüz əldə eləməliyik. Biz özümüz əldə eləməyə qalxan kimi düşəcəklər bizim dalımız. Həmin o beynəlxalq missiyanın, səfarətlərin, beynəlxalq təşkilatların nümayəndələri. Bu millət öz taleyinə sahib çıxmağa bacarmalıdır. Qarabağın məsələsini vermişik ATƏT-in Minsk qrupuna. Seçkilərimizi vermişik ATƏT-in Varşava bürosuna. Taleyimizi bağlamışıq Beynəlxalq Valyuta Fonduna və digər beynəlxalq qurumlara. Başqa dövlətlər. Amerika gəlib mənə nə deyəcək? Böyük Britaniya gəlib mənə nə deyəcək? İsrail gəlib mənə nə deyəcək? Filankəs mənə nə deyəcək? Bəhmənkəs mənə nə deyəcək? Hamısına hörmətimiz var. Onların hər biri öz milli maraqları uğrunda mübarizə aparırlar. Biz, neyiniyə ki, bizim hakimiyyət milli maraqlarımız uğrunda mübarizə aparmır? Baxın, Azərbaycanda Dağlıq Qarabağ problemi. Azərbaycan müxalifəti tərəfindən bir çox hallarda danışılmır, danışıq mövzusu deyil. Bu satqınçılıq deyil, nədir? Bu torpaqların qərbə uyğun davranışması haqqında mövzu deyil, davranış tərzi deyil, nədir? Hakimiyyət danışmır, müxalifət niyə danışmır Qarabağ haqqında? Müxalifətənin bir hissəsinə Qarabağ lazım deyil. Deməli, bu adamlar, bu qəbildən olan insanlar Azərbaycan xalqının maraqlarını mənimsəyirlər. Bəyəm, Azərbaycan xalqına tək hakimiyyət zərbə vurur. Fələstin bu yaxınlarda Trump və İsrail hakimiyyəti Fələstinə yeni sülh proqramı çıxardıblar, sülh təklifi ilə çıxış ediblər. Mən deyirəm, hətta Mahmud Abbas nə qədər o mülayim olmuş olsa belə, Fələstin xalqının maraqlarını bizim hakimiyyətin maraqlarından çox qoruyur. Misal istəyirsiniz, gətirim. Həmas bütün dünya tərəfindən terrorist təşkilat kimi qəbul olunur. Mahmud Abbas Fətin təmsilçisi olsa belə, Həmasla danışıqlar yol axtarır. Azərbaycanda partizan müharibəsində qalxmış insanları bizim hakimiyyət tutdu, həbs elədi. Fələstində hakimiyyət öz radikal tərəfi ilə, torpaqlar uğrunda mübarizə silah yolundan aparan tərəflə
danışıq yolu axtarır. Mən nə Həmasa, nə Fətə, nə Mahmud Abbasa bəraət qazandırmaq istəmirəm. Onların öz davranışları var. Mən Azərbaycan hakimiyyətinin öz vətəndaşlarının davranış tərzi ilə Fələstin hakimiyyətinin öz daxildəki vətəndaşlarının münasibətlərini müqayisə etmək istəyirəm. Azərbaycan vətənpərvər evladları bu günləri həbsxanalarda çürüyürlər. O amonçulara aiddir. O partizan müharibəsində 90-ların ortalarında qalxmış insanlara aiddir və bu davranış tərzi yanlışdır. Azərbaycan xalqı təhlükə məsələsində, Dağlıq Qarabağ məsələsində, düşmən məsələsində yumruq kimi birləşməyi bacarmalıdır. Qayıdıram yenə də sizin verdiyiniz suala beynəlxalq məsələlərə. Sağ olsunlar, gəliblər, müşahidə ediblər, o nəticələri də qoyublar. Birinci dəfədir ki, ATƏT-in qiymətləndirilməsində 70% saxtakarlıq faktorunun məntəqələr üzrə aşkar olması deyilir. Bu vaxta qədər göstərilən ən böyük rəqəm 56 olub səhv eləmirəmsə. Prezident seçkiləri 13-cü ildə. Bəli, biz müxalifət olaraq bu seçkilərə qatılmışıq. Bu millət bu seçkilərə qatılıb, bu millət bu seçkilərdə hakimiyyətin saxtakar olduğunu ortaya qoyub və bizim seçkidə göstərdiyimiz müqavimət hakimiyyətin ATƏT tərəfindən bu səviyyədə qınanmasına gətirib çıxarıb. Və bu nəticələr Azərbaycan hakimiyyəti üçün Azərbaycanda mövcud seçki praktikası üçün və dünya ictimaiyyəti üçün çox böyük örnəkdir seçkilərin nəticələrinə qiymət verilməsi üçün. Bunu biz etmişik. Seçkilərə qatılmaqla, bu hakimiyyətin zəif olduğunu sübut eləməklə, bu hakimiyyətin o total miqyasda saxtakarlığa getməyə vadar edən məhz bizlər olmuşuq. Bu bizim qələbəmizdir. Biz bu seçkilərə qatılaraq hakimiyyətin xalqdan nə qədər uzaq düşdüyünü, xalqın bu hakimiyyəti nə qədər sevmədiyini fakt olaraq ortaya qoymuşuq. Bu bizim qələbəmizdir. Mən buradan müraciət edirəm xalqıma. Bu suala cavab olaraq, heç bir beynəlxalq təşkilatı arxayın olmaq olmaz. Heç bir beynəlxalq təşkilat Azərbaycan xalqının maraqlarını güdməyəcək. Onlar bizim dostlarımız ola bilər, onlar bizə kömək eləmək istəyən ola bilər. Yeri gəlmişəm, bir misal deyim. 17-ci dairənin, namizəd olduğum dairənin 26-cı məntəqəsi 20 saylı məktəbdə yerləşirdi. Ən böyük saxtakarı olan məntəqədir həmin dairə üzrə. Yadınızda da mən məktəb direktorunu qova-qova o natəmiz yerəcəm qovub. Yola saldım. Məktəb direktori seçki məntəqəsində seçkilərə rəhbərlik edirdi, heç bir statusu olmadan. Seçki məntəqəsinin rəhbəri idbarcasına seçkiləri saxtalaşdırmaqla məşğul idi. Biz hələ oradan protokol ala bilməmişik. Bugünə qədər sayılmanın nəticəsi necə olub bilmirik. Müxtəlif müşahidəçilər gəldi, müxtəlif kateqoriya insanlar, qonaq kimi. Bir Alman gəlib əyləşmişdi seçkinin sonunda, qutunun açılmasını gözlədi, 2 saat bizim müşahidəçilərlə birlikdə. Axırda bir söz nə dedi? Belə idealist adamlar tək-tük çıxır bu beynəlxalq təşkilatların içərisində ki, onları kürünün dadı, konyakın buxarı, digər məsələlər o yaşıl valyutanın iyi qoxusu aldatmır. 2 saatdan sonra qayıtdı ki, seçkiyə qiymət verir Afrika. Azərbaycan Afrikaya bənzətdi. Bu hakimiyyət eləyib bunu. Bu hakimiyyətin yürütdüyü siyasət eləyib bunu ki, bugün vicdanı olan müşahidəçilər gəlib Azərbaycanda Afrika əlamətlərini görürlər. Dünyanın ən belə qanışan rejimləri olan Afrika ölkələrində artıq demokratik prinsiplər bərqərar olur. Uzun müddətdə hakimiyyətlərə son verilir. Ölkədə normal seçkilər keçirilir. Təbii ki, indi bəzi başqa nümunələr də var, silah işlətmə digər şeylər də var. Azərbaycanı Afrikanın məhz o geri qalmış hissəsi ilə müqayisə edir dünya ictimaiyyəti nümayəndələri. Bu yeri gəlib çatmışıq. Biz dünyada olan idealistlərlə birləşməliyik. Dünyada haqqı müdafiə olan tərəflərə münasibətimizi ifadə etməliyik, olanla əlbir olmalıyıq. Amma hamı bilməlidir, heç bir beynəlxalq müşahidə missiyası Azərbaycan xalqını bu vəziyyətdən xilas eləyə bilməyəcək. Xilas öz əlimizdədir. Boğulanların xilası yalnız onların öz əlindədir. Biz boğuluruq. Buna mı bilməlidir? Əli bəy, dünəndən aksiyalar başlayıb və gün orta saatlarına artıq saxlanılan şəxslər oldu. Düzdür, sonra polis üzr istəyərək onları buraxdı. Amma axşam saatlarında gördü ki, Mərkəzi Seçki Komissiyasının qarşısında kütləvi oturaq aksiya keçirdi və polis müdaxilə etdi. Ümumiyyətlə, bu aksiyalara sizin münasibətiniz? Aksiya insanların haqqıdır. Mən hesab eləyirəm ki, dünən aksiya müəlliflərini Prezident Əliyevin verdiyi bəyanat ruhlandırıb. Prezident Əliyev ifadə etdi ki, əgər xalq seçkilərinin nəticələrinə etiraz etmiş olsaydı, meydanlara çıxardı. Xalq dünən meydanlara çıxmışdı. Xalqın bir hissəsi
emosional şəkildə, qeyri-mütəşəkkil şəkildə öz etirazını bildirmək üçün MSK-nın qarşısına gəlmişdi. Mənə elə gəlir ki, hörmətli Prezident Əliyev bu seçkilərin saxtalaşdırılmasına məsuliyyət daşıdığı qədər xalqın etirazını da dünənləri açıq şəkildə gördü bir hissəsini. Deməli, xalq etiraz edir. Yəni, Prezident Əliyevin əgər şübhəsi var idisə, xalqın etiraz etməməsinə dünənləri etiraz göründü. İndi mən o bəyanata münasibətimi bildirəcəm, amma nə gördük? Başı kaskalları gördük, əli zopalları gördük, insanların qabrıqasının sındırılmasına şahidlik etdik, onlara həkimin çağrılmamasını gördük, insanların aparılıb küçənin ortasında gəncləri xüsusən buraxılmasını, nəqliyyatsız yerdə buraxılmasına şahidlik etdik, bunlara şahidlik etdik. Mənə elə gəlir ki, Prezident Əliyevin o bəyanatının iki tərəfi var. Birinci tərəf ondan ibarətdir ki, Prezident Əliyev bu seçkilərin nəticələrinə bizim kimi şahidlik edir, gücü çatmır nəyisə dəyişməyə, o xalqı həmin gün etirazlara çağırdı. Bir versiyam budur. İkinci versiyam odur ki, o xalqı meydanlara çağırıb oradan etirallaşdırmaq məqsədi güdür. Və dünənləri polisin davranışından biz belə aydın gördük ki, polis siyasi proseslərə müdaxilə edərək, amansız şəkildə, xüsusən gəncləri, gənc qızları və gənc oğlanları avtobuslara doldurdu, onlara güc tətbiq etdi, şiddət tətbiq etdi, onların insan hüquqları məhdudlaşdırıldı, onların sərbəst yer dəyişmə hüquqları məhdudlaşdırıldı və hətta onların doğal olan tibbi xidmət, tibbi yardım almaq imkanları məhdudlaşdırıldı və bunu çox təəssüf ki, generallar həyata keçirirdi. General adlandırdığımız şəxslər həyata keçirdi. Bu, biabırçılıqdır. Bu, Azərbaycan iqtidarının növbəti üzqarasıdır. Təəssüf olsun ki, Azərbaycan iqtidarı xalqı ilə təmas nöqtələri axtarmaq istəmir. Uzlaşma nöqtələri axtarmaq istəmir. Mən həmişə bu uzlaşma nöqtələrinin tapılmasında maraqlı olan tərəfəm. Mən Azərbaycanda güc müstəvisində məsələlərin həllini istəməyən tərəfəm. Mən proseslərin təkamül yolu ilə, inqilab yolu ilə deyil, evolüsyon yolundan dəyişməsinin tərəfdarıyam. Cəmiyyətimiz təkamül etməlidir. Amma bu hakimiyyət açıq şəkildə deyir ki, mən sizi ilə hesablaşmıram. Bu hakimiyyət deyir ki, mən qanunla hesablaşmıram. Mən seçki məcəlləsi ilə hesablaşmıram. Saxtalaşdırıram, sonra polis hər şeyi yoluna qoyacaq. Azərbaycan iqtidarının çox qəribə mexanizmləri var. O mexanizmlər sırasında təsadüfən Azərbaycan iqtidarı formalaşmayıb ki, bunun üçün mexanizm qurulub Mərkəz Seçki Komissiyası, bunun üçün onun başına baş saxtakar Məzari Pənahov əyləşdirilib, onun tərkibinə, komissiyanın tərkibinə müxtəlif partiya nümayəndələri öz partiyalarından, müxtəlif bir tərəflər və dırnaqarası müxalifət nümayəndələrindən yerləşdiriliblər. Və bu mexanizmlər seçkini saxtalaşdırılır, məhkəmələrə müraciət edir, yenə də məhkəmə hakimiyyəti, icra hakimiyyəti nəzarətində də orada da heç bir hüququmuz təmin edilmir və biz etiraz edəndə hüquqlarımızı konstitusiya yolundan, azadlıqlarımızı sərbəst toplaşmaq yolu ilə həyata keçirəndə də polis bizi meydanlarda əzir. Bax, budur mexanizmlər, budur institusional hakimiyyətin formalaşma təbiri. Bunlar deyirlər ki, neyini Hüseyin heç nə dəyişməyəcək ölkədə. Bunlar açıq şəkildə millətə meydan oxuyurlar. Bunlar açıq şəkildə millətə həqarət nümayiş etdirirlər. Belə olmaz. Bu nə vaxta qədər davam edəcək? Nə vaxta qədər biz millət olaraq öz haqqımızı tələb eləyə bilməyəcəyik? Nə vaxta qədər biz bu hakimiyyətin özünün fəlsəfəsinə hamıya sirayət elətdirmək məcburiyyəti ilə, istəyi ilə üzbəüz qalacaq. Mən də 17-ci dairədə, Yasamal 3-cü seçki dairəsində müşahidələrimi bölüşəcəm ictimaiyyətlə. Əldə etdiyim nəticələri bölüşəcəm ictimaiyyətlə. İndi sizin, əgər o barədə danışmaq imkanımız olacaq, mən bu barədə məsələlərə toxunmaq istəyirəm. Amma dünənki aksiya Azərbaycan xalqının bir hissəsinin haqqı idi. Haqlı olaraq seçkidə pozulmuş hüquqlara göstərilən etiraz idi. Və bu etirazın qarşısının alınması yolu da qanundan kənar və ictimai münasibətlərdən kənar, hüquqdan kənar münasibət davranışı nümayişi idi. Mən buna çox təəssüf edirəm. Əli bəy, tez-tez sosial şəbəkələrdə müxalifətin birləşməsi ilə bağlı çağırışları eşidirik və dünən İlqar Məmmədov, Real Partiyasının sədri İlqar Məmmədov nəinki müxalifəti, ümumilikdə xalqı ayın 16-sında kütləvi mitingə səslədi. Onun bu çağırışına sizin münasibətiniz? Mən müxalifət arasında diskussiyanın, polemikanın açılmasının tərəfdarı deyiləm.
İndi o adamın özünün təşəbbüsüdür. Mən elə gəlir ki, seçkidən qabaqki bəyanatlarına həmin partiya sahib çıxmadı. Belə bir bəyanatı vardı o partiyanın ki, filan namizədin hüquqları təmin edilməsə, o partiyadan heç kəs seçkilərə qatılmayacaq. Nə gördü? Namizədlər qatıldı. Ya o bəyanatı verən tərəf partiyasına rəhbəri eləmir və yaxud da ki, partiyanın üzvləri onun bəyanatı ilə hesablaşmırlar. Mən partiya sədriyəm. Bizim nizamnaməyə görə partiyanın adından danışmaq səlahiyyəti partiya sədrinə verilib. Elə bir şey ola bilməz ki, mən partiyanın rəyini öyrənmədən bəyanat verim, partiyanın tabanı ilə hesablaşmayayım, o ilə verəcəyim bəyanatı uzlaşdırmayayım. Və elə bir şey də ola bilməz ki, mən bəyanat verim, partiya üzvlərindən kimsə o məsələyə əməl etməsin. Misal üçün, bu seçkidə bizim partiya bir namizədlə çıxış etmək qərarı vermişdi. Elə bir şey ola bilməz ki, bizim partiyadan kimsə ikinci namizəd seçkilərə qatılsın. Olardısa, dərhal partiyadan qovulardı. Mən elə gəlir ki, ciddi təşkilatlar bu cür davranmalıdırlar. İndi seçki keçib qutarıb. Həmin partiyadan bir nəfər millət vəkili kimi təsbit edilib. İlkin gəlir. Əvvəl o partiya geri o adama münasibət ifadə etsin. Seçkilərə bütövlükdə münasibət ifadə etsin. Mövqə ifadə etsin. Ondan sonra onun çağırışı səmmi ola bilər. Onun çağırışına dəyər verilə bilər. Bir partiya ki, öz daxilindəki münasibətlərdə xaotik vəziyyət yaşayır. Onun verdiyi bəyanat ölkəyə nə fayda verə bilər? Mən yenə də deyirəm, biz etiraz etməliyik, biz müqavimət göstərməliyik, biz müxalifət ola uzlaşmalıyıq, əgər müxalifət isə, amma səhnədə bir cür pərdə arxasında başqa cür olmaq olmaz. Siyasət, çox adam deyir ki, çirkli sənətdir, mən səhv hesab edirəm onu. Siyasət, həm də siyasət əxlaq olan peşədir, həm də əxlaqın, dürüstlüyün nümayiş etdirilməli olan sahədir. Bu əxlaq bütün sahələrdə olmalıdır. Müəllimlikdə də olmalıdır, ticarətdə də olmalıdır, həkimlikdə də olmalıdır, mühəndislikdə də olmalıdır. Dürüstlük bütün bu peşələrə xas olan bir şeydir. Siyasət də eyni ilə. Mən hesab edirəm ki, milləti o vaxt inandıra bilərik biz nəyə isə, o vaxt ki, biz cəmiyyətimizlə səmmi olacaq. Dünənki müraciət hələ partiyada müzakirə edilməyib. Yəqin ki, biz bu məsələni dəyərləndiricik. Mən şəxsi mövqeyimi ifadə etdim. Təbii ki, partiyanın mövqeyi müzakirələrdən sonra olacaq. Mən də hesab edirəm ki, seçkilərin nətəcələrinə kütləvi etiraz edilməlidir. Bu seçkilər Azərbaycan xalqına yaraşan seçkilər deyil. Şərq dünyasında ilk Respublikanı qurmuş babaların nəvə və nəticələrinə heç uyğun olmayan, heç xas olmayan bir prosesdir. Ona görə də biz bu prosesə mütləq etirazımızı millət olaraq, siyasi qüvvələr olaraq bildirməli və burada da fəaliyyət koordinasiya olunmalıdır. Mən elə gəlir ki, daha çox razılaşdırılmış, müxalifət qüvvələri arasında razılaşdırılmış bəyanat verilməlidir. Burada populistcəsində kimisə çıxıb nəyəsə səsləməsi şəxsi dividendi qazanmaq məqsədindən bir şey deyil, başqa bir şey deyil. Burada mübarizə aparan tərəflər var, burada prosesdən kənarda olan tərəflər var, burada haqqı yeyilmiş bir tərəf adamlar var. Mən hesab edirəm ki, bu birgə çağırış kimi ərsəyə gəlməliydi, ortaya çıxmalıydı. Bu daha effektli olardı mənim fikrimcə. Amma verilib bəyanat, o bəyanata qarşılıq vermək lazımdır. Dəyərləndirməyə keçirmək lazımdır. Qarşılıq o nöqtəyə nəzərdən deyirəm. Mövqeyimiz nə olacaqsa, cəmiyyətimiz bunu biləcək. Amma cəmiyyətimiz bilməlidir ki, biz bu seçkilərə etiraz etməyin tərəfdarıyıq. Cəmiyyət bilməlidir ki, biz bu seçkilər adlandırılan bu prosesi qətiyyətlə pisliyi total keçirilmiş, saxta yolla keçirilmiş hesab edirik və burada yüzlərlə namizədin haqqı yiyilib. Milyonlarla insanın haqqı yiyilib və gələcək haqqının yiyilməsinə hazırlıq həyata keçirilib. Ona görə də mən hesab edirəm ki, burada bir qədər cəmiyyətin etirazını, müqavimətini düşünülmüş şəkildə, razılaşdırılmış şəkildə həyata keçirmək lazımdır. Burada heç bir partiya dividend əldə etmək təşəbbüsü göstərtməməlidir, bu ümumi milli maraqlar güdülməlidir və bu eqoistlikdən, bu nə bilim, fürsətçilikdən imtina edilməyə vaxtı çoxdan çatıb. Mən hesab edirəm ki, yaxın gələcəkdə yəqin ki, buna da korrektələr ediləcək.
Əlbəttə, təşəkkür edirəm, çox sağ olun. Mən 17-ci dairə barədə bir neçə kəlmə demək istəyirdim, üzr istəyirəm sizdən. Bu 17-ci dairədə nəticələr hələ elan olunmayıb. Mən çox təəssüf eləyirəm ki, hakimiyyət bu dairədə də seçkiləri saxtalaşdırmağa qərar verdi. Tamamilə təsadüfi bir adamın, tamamilə parlamentə yaraşmayan bir adamın, parlamentə və millətə münasibəti ilə, həqarəti ilə seçilən bir adamın parlamentə təyinatına təşəbbüs göstərilir. Bu adam seçki günün gedişində 18 sayılı məktəbdə, 12 və 13 sayılı məntəqələrin ərazisində belə bir ifadə işlədib, seçki gedə-gedə. Komissiya sədrinə belə bir tövsiyə verib, təkəbbürlü vəziyyətdə duraraq. Siz yəqin həddən artıq çox şəffaflıq eləmişsiniz. Ona görə komissiyadakı müşahidəçilər sizin üstünüzə gəlir. Bu xalqa şəffaf seçkilər lazım deyil, yaraşmır. Bu, onlarla müşahidəçinin gözü qabağında deyilmiş ifadədir. Bu dairədə insanlar 10 manata, mən dəqiq bilirəm ki, hansı məntəqələrin ərazisində və kimlər bu işi təşkil edib. İnsanlar məntəqələrə gətirilib. İnsanların ehtiyacı 10 manat səviyyəsində qiymətləndirilib. Bu 10 manatlıq gələcək potensial deputatlar anlamırlar ki, 10 manatlıq o insanlar deyil, 10 manatlıq onların özləridir. Bunlar anlamırlar ki, o insanların o ehtiyacından, o vəziyyətə salınmasından sui-istifadə eləmək nə əxlaqımıza, nə qanunlarımıza, nə gələneklərimizə, nə də ilahi qaydalara uyğun deyil. Mən şübhə təəccüblənmirəm ki, bu tipdə olan adamlar Yeni Azərbaycan Partiyasının daxilində çoxdurlar. Bunun təbliğatını aparan adam Tağı Əhmədovdur. 3 milyon rüşvət verdiyini özü etiraf eləmiş bir korrupsiyonerdir. Siz bundan nə gözləyirsiniz? Bu xalqa nə verə bilər? Narkomana doza pulu verib seçkiyə gətizdirən adam parlamentdə bu millətin haqqını necə müdafiə edə bilər? Mən hələ qalan şeyləri qoyuram kənara. Bu, hansı mənəvi keyfiyyətlərin daşıyıcısı ola bilər? Saxtakarlıqda karusel təşkil eləyib, deputat olmaq istəyən adamın dünya fəlsəfəsi, düşüncəsi, dünya bu görüşü, baxışları nə ola bilər? Bu, parlamentdə əyləşib millətin haqqını necə müdafiə edə bilər? Bunun üçün əxlaqsızcasına total saxtakarlıq eləyən komissiya sözlərinin bu yolla onu parlamentə əyləşdirmək istəyən və onların məhz təmsilçisi olmağa hazırlaşan adamın bu millətə verdiyi nə ola bilər? Və bunu bu adamın hakimiyyətin özünə verdiyi nə ola bilər? Hər yerdə gəzir danışır ki, 2 milyon rüşvət vermişəm parlamentə düşmək üçün. Seçicilərə deyilir bu sözlər. Bilmirəm nə məqsədlə deyilir, nə məqsədlə bu şahiyə buraxılır. Həqiqətdir, həqiqət deyilmi, iddia eləmirəm. Seçici gəlin mənə deyir ki, məhəllədə danışırlar ki, bu 2 milyon verib məsələsini həll eləyib. Düzdür, düzdür, o 2 milyonu alan adam, almayan adam bilə bilər. Kimə ünvanlanıb bu bəyanat bilə bilər, mən bilə bilmərəm. Amma cəmaat arasında bu fikir deyilir. Bu 10 manatlıqlar başa düşməlidirlər ki, bu milləti 10 manatlığa çevirmək mümkün deyil. Bu millət Şah İsmailin nəvələridir. Bu millət Dünya Fatihi Nadir Əfşarın nəvələridir. Bu millət Ağa Məhəmməd Şah Qacarın nəvələridir. Şah Abbasın nəvələridir. Bu millət Məhəmməd Əmin Rəsulzadənin nəvələridir. Bu təsadüf adamların nəvələri, nümayəndələri deyil. Bu millət şəffaf seçkiyə, ədalətli seçkiyə layiq millətdir. Sən onu başa düşməyə bilərsən, sən onu qavramaya bilərsən, nəhayət sən onu qanmaya bilərsən. Amma bu millət qanan millətdir, başa düşən millətdir, ağıllı millətdir. Siz bu milləti başqa cür eləmək istəyirsiniz, dəyişmək istəyirsiniz, genini yumaq istəyirsiniz. Yuya bilməzsiniz, geni yuulmur, gen qalır. Bu, bulaq kimi çağlayacaq. Mən bu seçkilərdə gördüyüm gənclərin performansına görə fəxr duyuram. Bu millətin içərisində çox yaxşı sağlam bir gəncliyi yetişir. Bu millətin gəncliyi bu saxtakarları yuvasına qədər qovub yerləşdirəcək. Necə ki, mən həmin o məktəb direktorunu layiq olduğu yerəcən qovdum, qapısına özü bağladı özünə. Onların yeri oradır. Onlar oradan çıxmamalıdırlar. Onlar millətə təsir vermək, tərbiyə eləmək haqqına malik deyirlər. Mən buradan təhsil nazirinə müraciət edirəm. 60 sayılı məktəbdə, 1 nömrəli 17 sayılı məntəqədə, 17 sayılı dairənin 1 sayılı məntəqəsində 60 nömrəli məktəbdə direktor seçkilərin gedişinə müdaxilə edib. Mən özüm görmüşəm, onu qovmuşam məktəbdən.
mədəni şəkildə, gedib əyləşib başına, çıxıb gedib, mən gedmişəm təzədən qayıdıb məktəbinə. Və 20 saylı məktəbin də direktorunun seçki məntəqəsində qanun şəkildə olmağını video lentlə təsdiq etmişəm. Bu adamlar vəzifəsindən qovulmalıdırlar. Bunlar seçkinin gedişatına müdaxilə ediblər. Bunlar sizin partiya sədrinin, Yeni Azərbaycan Partiyasının sədrinin və ölkə prezidentinin qərarlarına cəmiyyətə ictimai qaydada nümayiş etdirilən iradəsində zid çıxıblar. Və bu adamlar qalacaqsa, deməli, sizin siyasi iradə pərdə arxasında elə bu cürədir. Məktəb direktorları seçki saxtakarlığına sövq edilirlər. Bunun qarşısı alınmalıdır. Mən hesab edirəm ki, 17 saylı seçki dairəsində seçki saxtalaşdırılıb, onun nəticələri ləğv edilməlidir. Mən 2 gün bundan qabaq bültenlərin sayılması ilə bağlı müraciət etmişəm. Yeni bir müraciətim ünvanlanıb olaraq, video görüntülərlə, aktlarla, seçkidə üzləşdiyimiz halların, saxtakarlığın şəkilləri ilə, polisin müdaxiləsi ilə müşahidə olunan video lentlərlə və digər seçki pozuntularla, karusellərlə və digər qanun pozuntuları ilə mən ölkə rəhbərinə müraciət edirəm ki, 17 saylı dairənin nəticələri nəzarətə götürülsün və 15-17%, o cümlədən 15-17%-in içərisində narkomanların, ac insanların, özünü dərk eləməyən insanların səsi ilə parlamentdə insan əyləşə bilməz, əyləşdirilə bilməz. Bu ölkəyə həqarətdir, bu ölkənin torpaqlarının yenə işğalda qalması deməkdir, bu ölkədə korrupsiyanın çiçəklənməsi demək olacaq, bu ölkədə qanunlara hörmətsizliyin davam etməsi olacaq və bu ölkədə hakimiyyətin ən üst qatda seçki saxtakarlığına getməsinin ən bariz nümunəsi olacaq. Mən sizdən xahiş edirəm ki, bu seçkilərin nəticələri bütün dairələr üzrə, o cümlədən 17 saylı 3-cü yasama seçki dairəsi üzrə araşdırılsın və məhkəmə orqanlarında və siyasi səviyyədə bu məsələyə qiymət verilsin. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Siz sağ olun. Bugünün bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.